Su borusu partlayıb və axan su satış üçün gətirilən malların olduğu ambarlara dolub. Elektrik malları, mebellər, qab-qacaq və açılmamış yüzlərlə digər mallar suyun altında qalıb. Hadisə dünən gecə saat 23:30 radələrində baş verib. Yolun digər tərəfindəki su borusunun partlaması nəticəsində axan su, Sədəriyyə Ticarət Mərkəzində satılan malların ambarlarına daxil olub. Açılmamış yüzlərlə bağlamalar suyun altında qalıb. Baş verən hadisə nəticəsində sahibkarlara ciddi maddi zərər dəyib. Onların satış üçün gətirdikləri malların böyük hissəsi sudan ziyan görüb. Sahibkarlar iddia edirlər ki, həmin kanal Azərsu Açıq Səhmdar Cəmiyyətinə aiddir. Yaxınlıqdakı göl qurum tərəfindən qurudulub və qurunt sularının axıdılması üçün xətt çəkilib. Qəza da məhz həmin xəttdə baş verib. Yolun bir tərəfində gölün qurudulmasından, Azərsu Açıq Səhmdar Cəmiyyətinin dikintisindən ötürü qurunt sularının getdiyi böyük bir turba partladı. Həmin partlayan turbanın bütün suyu gəldi ambarlarımızın içinə. Qanunsuz da karantin müddətində olduğumuza görə Sədəriyyə Ticarət Mərkəzi bağlıdır, ticarətlə məşğul ola bilmirik. Bundan əlavə xarici ölkəyə olan borcumuz var, külli miqdarda. İndi də karantindən bir neçə müddət əvvəl 600 min manata yaxın mal daxil olub ambara. İndi bütün ambardakı malların hamısı suyun içində. Bizdə də mərkəz texnikasıdır, yəni sudan qorxan bir maldır. Onun platalar var, yəni elektrik platalar. Onu çox, təqribən 1 milyona yaxın. Ziyan. Təsarifat mallarda, elektrik mallarda hamısı 200 mindən yuxarı zərər çəkmişik. Hamısı deskilatda, sudur, hamı göz qabağındadır. Su oldu, satışa yararsız. Biz bunu indi neyik? Vəziyyətin nə qədər ciddi olduğunu sizə göstərmək üçün biz də su basan ambarlardan birinə daxil olmuşuq. Artıq dizimizə qədər demək olar ki, suyun içərisindəyik. Burada bütün mallar suyun altında qalıb. Məlumata görə buradakı mallar əsasən elektrik mallarıdır. Əraziyə Azərsu Açıq Səhmdar Cəmiyyətinin qəza xidmətinin əməkdaşları gəlib. Ambarlara dolan suyun xüsusi texnikalar vasitəsilə çıxarılmasına başlanılıb. Məsələyə Azərsu Açıq Səhmdar Cəmiyyəti də münasibət bildirib. Qurumun mətbuat katibi Anar Cəbrailli deyir ki, orada qurumun heç bir infrastrukturu yoxdur. Yəni hadisə baş verən yerdə Azərsu Açıq Səhmdar Cəmiyyətinin nə kanalizasiya xətti, nə də ki kollektoru var. Çox güman ki, baş verən hadisə dünən yağan yağışla bağlı olub deyə Anar Cəbrailli bildirib.